bugün 14 iyun tarixini yaşayırıq və bugün bütün Azərbaycanımızda son zəng çalınacaq. Təbii ki, bu il tədris ilini bitirən bütün 11-cilər üçün hər kəsə uğurlar arzulayırıq. Az sonra bu mövzu ətrafında daha ətraflı danışıb studiyamızda birinciləri də qarşılayacağıq. Hansı ki, bu ili onlar da müvəffəqiyyətlə yola saldılar. Programımızın davamında isə biz... Davamında isə hər zaman ənənəvi rubrikamız olan, ənənəvi bir bölümümüz olan, güşəmiz olan, hətta mən deyərdim, sənətkar bölümünə istəyirəm yaxınlaşaq. Sənətkar bölümündə rəssam Məlahət İsmail buyun qonağımızdır. Məlahət xanım, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Sizin doğmalarınız, yaxınlarınız varsa... Məktəb həyatına belə deyək, nöqtə qoyan, təbrik edirik və yaxud nəsə bu məktəblə bağlı sizdə doğmalar, yaxınlar varsa, bu gün münasibəti ilə sizi təbrik edirik. Bilirəm, sizə hər bayram, hər belə deyək, özəl gün, hər bir fəsil siz rəssamlara bir bambaşqa cür toxunur, bir ayrı təsir edir. Ona görə istədim məhz bu gün münasibəti ilə sizi təbrik edirəm. O ki, qaldı bizim güşədə çox gözəl əl işlərdə. Elə bir Səbinə ilə bayaq siz bura əl işlərin üzərində danışdıq. O arxa fonlar olsun, təbiət rəsimləri olsun, çox maraqlı və çox özünə məxsusdur. Sabahınız xeyir, Məlahət xanım. Xoş gəlmişsiniz. Həmkarımın fikirləri ilə razıyam, təbii. Bəli, mən bu günlərin burada Ağdaş rayonundan sizə təşrif buyurmuşam. Keçən dəfə də dediniz, bəli. Bəli, keçən dəfə də dedim, çox sağ olun. Bəli, mənim əzizlərimdən bu il 11-ci olanları var. Mənim bu illərim, tələbələrim var 11-ci olanlar ki, şagirdlərdir. Onlar inşallah ki, bu illərim orta məktəbin məzunudurlar, inşallah tələbə də olarlar. Buradan onları təbrik edirəm, bir gün onların yanlarında ola bilmədim. İstəyirdim ki, onlara bir günlərim yanlarında olam. Amma fərqli yetmiş, bir gün Azərbaycanın təbrik edirsiniz. Tələbələrinə buradan deyirəm ki, sizin məzun adınız mübarək olsun. Çox gözəl, Məlahət xanım. Çox gözəl. Əl işlərinə baxaq, Səbinə. Əlbəttə. Tanış edir bizi zəhmət olmasa. Və beləcə qeyd edək ki, rəngarəngdə, Azərbaycan təbiəti kimi rəsimləriniz də çox rəngarəngdir. Çox incə işlənir, bəy. Fikir verin, əziz tanışaçılarınız. Ən sevdiyim çiçəklərdən bir də yasəmənləri, yaz gülləridir yasəmənlər. Yasəmənlər həm də ki, belə incə ruhlu, incə zərif qoxulu bir çiçəkdir. Ənə gözəl ki, Azərbaycanda onun bütün rəngləri bitməkdədir. Bəli, 4 dənə rəngi bizdə bitməkdədir. Çalarlar gözəldir. Bəli, özümüzün həyətimizdə şəxsən o ağaçlar var. Və yeri gəlmişkən, mən monitordan hal-hazırda bu rəsmi izləyirəm, hansı ki, ekranda tamaşaçılarımıza yaxın planda təqdim olur. Sanki hər biri canlıdır. Çox sağ olun. Düşünürəm ki, bax, bu rəssamlarda xüsusi bir özəllikdir ki, hansı ki, xırda detalları da belə incə işləyərək, gerçəkdə olduğu kimi canlandırmaq. Yaxından da çox maraqlı görsənir. Bəzi şəkillər var yaxından. Qoy, mən də baxım, görüm həqiqətən. Uzaqdan da tamaşaçılar, operatorlarımızda bir dənə zəhmət olmasa, zoom eləsinlər bura, yaxınlaşdırsınlar. Və yeri gəlmiş ki, rəsim tabloları arasında diqqətimizi çəkən və elə bugün gündəmə uyğun olan, səhv etmirəmsə, bu yaşayış binasıdır yəqin. Bəli, bizim Ağdaş rayonumuzda tikilidir, qədim abidədir. Biz onu sökmürük, yəni rayon əhalisi olaraq onu saxlamışıq. Mən məktəbə zənnətdim, o ilk məktəb. Orada əvvəllər, yəni ki, qızlar məktəbi olub, yəni qızlar məktəbi olubdur. Bilirsiniz ki, əvvəllər dini məktəblər belə falan olurdu. İndi tədris, sonra isə tədris məsələlərinə çevrildilər. Mən o tikilinin rəsmini çəkmişəm tablo halında. Orada görsünüz ki, ailələr var. Yaşayış, hələ də yaşayış davam edir orada. Eyvan da gözəldir, çox maraqlı. Bəli, çox maraqlı bir şeydir. Və arxada da bəli, gözəl bir çınar deyək. Əzizli bir çınar ağacı təsvir olunub. Səma isə aydındır. Masmavidir. Burada gördüyünüz, aşağıda gördüyünüz tablo isə bizim Dərələyəz mahalından bir hissə, bir küçədir, bir kənddir. Burada da yaz. Bəli, bəli, bəli. Yəni, bu günlərim istədim ki, bu mənzərələrin içində bizim o tərəfli qalan bir yurdumuzdan da bir tablo. Bəli, bu gün burada bu tablolardan biri də olsun. Başuca dağlar, al-qırmızı lalələr. Bəli, lalənin də bu saat ən gözəl vaxtıdır. Sona gəlir, amma yenə də qəşəng vaxtıdır. Bu xanım əfəndi kimdir bəs belə? Bu
bizim bir rəfiqələrimizdən biri dəniz ətrafında çəkmişəm. Balıqçı qızıdır. Atasının ya da ki dostunun yolunu gözləyir ki, balıqlardan gətirsəydi. Bəli, burada yəni göstərmişəm ki, yəni burada hər bir şey var. Çox da gözəl, bəli. Xəfif bir rüzgar da var, külək bəli, də var, yingi... dənizdə dalğalıdır. Bəli, bəli. Ona görə bir balaca nigarandır həm də bu xanım, hə? Ola bilər. Deyə bilərik. Gözləyir. O payızdır, yəni necə? Keçən dəfə də payızdır. Hə, bu bahardır. Şəklənir. Bəli, bəli, bahardır. Buradan biraz görsənmə də ona görə. Hə, ola bilər. İşıq hər tərəfdən studiyamızdakı o texniki avadanlıqlar təbii ki şəklə fərqli görüntü bəxş edir. Buradan baxdıqda isə bahar kimi görünür. Amma bax əsərlərinizin hər biri rəngarəngdir Məlahət xanım. Onlar haqqında danışırıq. Təbii ki saatlarla danışmaq olar çünki hər birinin öz xatirəsi var. Amma bugün bizim səhər efirində nəyi çəkəcəksiniz? Hansı tablonu tamamlayacaqsınız? Bugünlərim mən yenə də dəniz dalğalı bir dəniz rəsmini sizin stüdyoda tamamlayacağım. Çok güzel. Yəqin ki yetdikcə proseslər tam yerinə düşəcək. Çünki elə dəniz mövsümünü yaşayırıq. Artıq sabahdan etibarən rəsmi olaraq açılacaq. Baxmayaraq ki artıq vətəndaşlarımız arasında mən də açılış eləmişəm. Su da çox sərindir. Hər kəsə də məsləhət görür ki istilər düşmədən o günəşin istisi ilə dənizin soyuğunu eyni anda yaşayasınız. Həqiqətən də möhtəşəm hisslərdir. Ümumiyyətlə yayı bol bol günəş, D vitamini dəniz ətrafında sevdiklərimizlə keçirək ki, il boyu da xatırlayacaq xoş anlarımız, xatirələrimiz olsun. Sizi dəvət edirik tablonun qarşısına. Buyurun Məlahət xanım. Çox vaxt uzalmıyor. Arzulayırıq. Biz isə tamaşaçılarımıza deyirik ki, bizimlə bərabər zaman keçirdiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Sizi darıxmağa qoymayacaq hər zaman olduğu kimi.